Salam. Hər vaxtınız xeyir olsun qızlar. Necəsiz? Belə tutqun, dumanlı, çənli, sisli bir gündə sizləri salamlayıram. Hər vaxtınız xeyir olsun. Hər gününüz gözəl keçsin inşallah. Məndə yavaş-yavaş işləməyə başlamaq istəyirəm. Gecə qabibuya maşını doldurmuşdum. E, yuyub indik edib olaraq bir-bir yerinə yığacam. Daha sonra isə e, əriməyin qablarını təzədən maşına dolduracam. Daha sonra digəri istəmi görərəm. Yemək hazırlamaq istəyirəm. Qab uyunu boşaldım, sonra e, paltaryanı dolduracam gəşən-gəşən qablarımızı yuyub, qızlar, indi tabletkanı göstərərəm. Çox razıyam bu tabletkadan, çünki tər təmizliyir. Baxın, stəkanlarda su ləkə izi qalmır. qızlar, qab oyun maşınının ən sevdiyim xüsusiyyəti nədir? Yəni həm təmiz yuyur o, heç, həm də ki qabları daha silməyə ehtiyac yoxdur. Yəni özü qəşəng qurudur. Bəzən elə bir damla görünür. Əgər yaxşı süzmüyübsə. Məsələn bunda var. Onda problem deyil. Ya silirəm tənz, ya da elə-elə qalır bu məsəhdə. Əgər yaxşı yerləşdirməmişəmsə, o zaman ə, görsən ki, bir damla qalıb. uşaqlar hər dəfə su içəndə birini götürürlər biz özümüz çay içirik təmiz yuyub boş qabları da. Yəqin ki, təmiz yuyub. Bəli. Bu boş qablar İranın boş qablarıdır. Bunları tədricən e, gülünü soldurur patlıcan e, qabiyamması. Məndə bir e, hissə belə 12 dənə işlətdiyim bu boşqablardan mən çox almışdım. Bir hissəni tolub e, artıq onları mən ləğv elmişəm. Bu ikinci hissədir. Artıq 11 idi istifadə edəyim bu boşqablar. qablar lap qopqur qurur, qopqur. Heç silməyə ehtiyac yoxdur. Uşaqlar soruşur ki, qab yuyan maşın almaq yaxşıdırmı, sərf eləyirmi? Əlbəttə sərf eləyir. Əgər çox qab varsa, yəni biz yoruluruq, başqa işlər çox olur. Biz başqa işləri görərkən maşın da qabları yusa, nəyə ziyandı ki? qonaqlıqlarda çoxsu işimizə yarayır. Əgər nasazıqsa, özünüzü yaxşı hiss eləmiriksə, əlbəttə ki, işimizə yarayır. Tez qabları yığmaşına, ortalıq tez səliqiyə düşsün. Sən də get uzan dincəl. nəlik bu qədər. İndi gərt orta yeməyi yeyirlər. Daha sonra qoşara maşını. İndi mən başlayacam yemək bişirməyə. Qızlar, ə, indi mən bu gün julien bişirmək istəyirəm. Bu gün orta yeməyinə biznə julien hazırlamaq qərarına gəldim. Ə, evdə göbələk var idi. Bu marketdən almışdıq. Yarım kilodu səf etmirəmsə belə paketlərin içində Ə, qızlar göbələyi həmişə yumazdan əvvəl mən mütləq soyuram. Soyuram çünki bir neçə dəfə məşhur şeflərin ə, videolarında, çıxışlarında görmüşəm, onlar da həmişə soymağı məsləhət bilirlər. Çünki soymasaq ə, bir neçə vaxt suda saxlayıb göbələyi yusaq, bu zaman göbələk su çəkir və bişirərkən o çəkdik suyu təzədən salır və yaxşı dad alınmır. Yəni ə, Şeflər belə deyir, mən demirəm. Onların məsləhəti budur ki, göbələyi mütləqdir ki, çox xırda doğramayasan, bir az iri doğrayasan və qur odda, yəni az xodda yox qur odda bişirəsən və yuarkən isə bax belə göbələyi soyduq və yuarkən sadəcə bir setkanın içində, yəni suya verəsən də belə çoxlu suda saxlayım. Ay sirkəli sudu əvvəllər mən eləyirdim. Mən sirkəli suda saxlayırdım uzunuzun. -uzun. O ə, düzgün üsul deyilmiş. Soyub sonra ə, yaxalamaq lazımdı imiş. Mən də artıq son illər belə hazırlayıram hamsını bir-bir soyuram. Daha sonra yaxalayıb e, doğrayacam. Toyuq filesini isə elə demək olar göbələk boyda xırda-xırda e, kubiklər formasında doğrayıram. soğanı da xırda kub şəklində doğrayıb yağda rəngi dönənə qədər qızardırıq. Qızdır tam bişirmirik çünki soğanı ə, file və göbələklə birlikdə qovuracağıq. Sadəcə bir az rəngi qızılı ə, hala dönənə qədər bişiririk. Soğan bişənə kimi göbələkləri hazırlayıram. doğan artıq istədim rəngdədir. İndi isə toyuq filəsini əlavə eləyib ə, birlikdə bişirməyə başlayacam. Arara qarışdırırıq. Toyuq filəsi bir az bişdikdən sonra ə, göbələyi əlavə eləyirik və daha sonra zövqə görə duz, iyot, ürəyiniz istədiyi ədvaları vura bilərsiniz. göbələyi də əlavə etdik. Yenə də qeyd eləyirəm, qazın xodu çox olmalıdır və qapağı bağlamırıq. Çünki biz göbələyin su salmağını istəmirik. Yəni istəyirik ki, o o bişməyə başlayan kimi qızarsın. Əgər göbələk su salsa, onun həcmi də azalır və belə üzr istəyirəm, sanki bir yumuşaq, bir əskik kimi bir şey olur da, yəni onun dadı qalmır bunu demək istəyirəm. Ədviyə olaraq isə duz, istiot, ə, daha doğrusu qara bibər və qırmızı pul bibər və sarı kök ə, mən vurdum. Siz də öz zövqünüzə görə daim istifadə etdiyiniz ədvilərdən bura bilərsiniz. Amma adətən əsasən bu ədvilər vurulur. bələklə toyuq qəşəng bişib qızardıqdan sonra buraya mellanın qaymağını əlavə edirik bir paket. Səf etmirəmsə 200 qram olur içində. Qaymağı əlavə edib biraz da qaymaqla bişiririk. Kənarda isə Holland pendirini hazırlayıram. Sürtgəcdən keçirirəm və biraz ə, yemək qaymaqla birlikdə bişəndən sonra artıq Ə, borcama əlavə eləyəcəm. Yeməyimizin demək olar son işi qaldı. Ə, onun sobaya getməsi. Bunun üçün bişmiş yeməyi, toyuğu, göbələyi borcama əlavə eləyirik. Qəşəng onu qabın içindən birlik içi boyunca daha dörsə yayırıq və üzərinə holant pendiri gəzdiririk. E, məsləhət görərdim, holant pendiri çox olsun, bol pendirli olanda ləzzətli olur. Belə qəşəngi üstünə də pendir tökürük və sobaya qoyuruq. Sobada isə qızdır 175 dərəcədə və üzəri qızarana qədər. İstəyirsinizsə çox qızardın, onda bir az pendir quruyur. İstəməzsizsə az qızardın, pendir belə uzansın. Ələzzətli olsun. Öz zövqünüzcə. Hə, qızlar, yeməyimiz bişdi. Artıq mən də süfrə açdım. E, i̇ndi isə iskinota yeməyimizi yeyək. Daha sonra marketə getmək istəyirik. Marketdə yəqin ki, çəkə bilməyəcəm, amma qayıdıb gələndən sonra nə aldım, onları çəkib sizə göstərərəm. Mən getmək istəmədim marketə bu dəfə, yoldaşımı göndərdim. İndi onun aldıqlarını göstərəcəm sizin üçün. Yoldaşım marketdən gəldi, qızlar, aldıqlarını göstərmək istədim. Mən düzdür ona siyahı yazmışdım evdəki əksikləri, amma o bir neçə şeyi də özündən alıb bitki yağını mən unutmuşam ona ə, adını deyim. Ə, o final alıb. Mən final xoşlamıram tərkibi, yəni yaxşı deyil deyillər, zərərlidir deyillər. Daha çox ə, sunar var, məsələn, onun tərkibini ə, çox tərifləyirlər. Daha çox aldığım odur. Ə, bəzi başqa bitki yağları da var, adını indi unutdum. Sloboda, məsələn, onun da tərkibini tərifləyirlər. Amma final məsələn, e, yəni unutmuşam ona deməyə. Süd isə süd məhsullarından qızlar ən çox mən bunların tərkibini çox araşdırmışam. Ən e, yəni qatqısı az belə deyək də e, bu palma yağı olmayan e, indi dəylənə görə ən e, az qatqısız e, palma yağı olmayan bu prosto kvasiyo məhsullarıdır. Yə, ona görə onun südünü, simetanını biz istifadə eləyirik. E, belə makaron vermişçilərdən isə daha çox Ankaranınkin alırıq. Demə olar hər dəfə Ankara və Savil. Bu xırdə vermişçili Toymaq firmasından alıb. Yəqin ki pis olmaz. E, dadı məncə pis olmaz. Çayı biz həmişə Beta üstündə gəmi şəkli olan bunu istifadə eləyirik. Bu dəfə yanında çaşqalsın alıb. Belə hazır ə, hazır deyəndə yanında belə çaşka olan çaylarda mən heç vaxt almırdım. Bilmirəm niyə, o çaşka məni artıq kişəldi. Çünki bunları sevmirəm, çox da bəyənmirəm. Üstündə şəkil, üstündəki şəkilləri. Ümumiyyətlə mən görünmü çay içəndə, çay görünməyən çaşqaları sevmirəm. Düzdür, məndə bir neçəsi var, amma Yenə də. Bunun da üstündə Bakının şəklidir. Heydər Əliyev mərkəzinin şəklidir. Belə. Reytonumuz bitmişdi. Bu hazır ə, ton balığı, belə deyim, Dardanel ton balığını yoldaşım özü xoşluq xoşdurur. Özü üçün alır. Səhr yemək üçün yağ bitmişdi. Bu sardelka. Bu sosiskanı ə, çox bəyənirik. Uşaqlar dömbul sosiska deyir. Acısı filan çoxdur, ləzzətlidir. Labne pendiri belə 2 2 paket hədiyyəlisin götürüb qiymət sözünü düzüb bilmədi necədir. Yəqin ki belə sərfəliymiş ki belə götürüb. Ketchup, çörək, mətbəx salfetləri və yaş salfetka bitmişdi kədət belə yaş salfetka götürüb bunlardan isə mən bir dənə ə, qaralar yumaq üçün pervol tapışırmışdım. O da unutmuşam deyəm ki, böyüyünü al, balacasını götürüb deyir ki, bilmirəm. Bunun böyüyü də olur. <laughs> Duş geli belə Ariel mən heç vaxt qutudə Ariel almıram. Həmişə böyük paketlərdə 3 kiloya, 5 kilo alıram. Ə, bilmirəm, niyəsə özündən alıb mən ona ə, paraşok tapşırmamışdım. Bu tualet üçün ə, rəngli paraşokdur. Deydim buna ə, belə bir unitazı təmizləmək üçün vasitə. Şeyri. Bir də bu cam sili özündən alıb. <laughs> mən ona tapşırmamışdım. Nə düşünüb alıb, vallahi bilmirəm. Belə qızlar Bu bazarlıq bizə hardasa bir 15-20 gün bəs eləyəcəy yəqin ki. Düzdür, bəzisi bitəcək, bəzisi ə, artıq, yəni qalacaq, amma təxminən deyirəm bir 15-20 gün bizə bəs eləyir. Qızlar, indi mən bunları bir-bir yerlərinə yığım, qablarına doldurum. Mən makaronu tökmək üçün beləmirəm qaq tapmışam belə deyək. Bu bilirsiz də yəqin ki, nədir? Aquaforu idi, yoxsa Aqualor idi, nəsə bir filtr, su filtirləri var idi. Burdan ah, süzgəci var idi. Ə, o qəşəng süzmürdü. Yəni mən narazı deyildim. Onun içini tulladım. Belə bir belə bir böyük ə, qrafin kimi bir şey qaldı əlimdə. Belə qapaqlı. Mən bura 3 paket makaron tökebilirim. Daha sonra e, uzun bir meşili tökme için böyle bir kabım var. İçinde biraz kalı. Burada 3 paket vermişim. Ee, Bu şəkablar təəssüf ki, balacadır. Bunların böyüyür, rast gəlsə alacam. İnnin dibində biraz qalır. yığdım, musqablarla doldurdum. Bugünkü vlogumdan bu qədər, əziz xanımlar, inşallah bəyəndiniz. Sevərək izlədiniz, e, bəyəndisə bəyən düyməsinə basmağı, şərh yazmağı unutmayın. Sizləri çox sevirəm. Yaxşı ki varsınız, əziz izləyicilərim, öpürəm sizləri. Hələlik.